Dünən gün orta saatlarında Ermənistan, Azərbaycan-Ermənistan dövlət sərhədinin Tovuz istiqamətində növbəti hərbi təhribat törədib. Birinci dəfə deyil ki, dövlət sərhədində Ermənistan tərəfindən hərbi təhribatlar törədilir. Son bir neçə ay ərzində bu hərbi təhribatlar nəticəsində bizim hərbçilərimiz, eyni zamanda mülki şəxslər həlak olur. Dünən günorta saatlarında onların növbəti təhribatı nəticəsində bir neçə hərbçimiz həlak olur. Qəflətən bizim hərbi postumuza artilleriya ateşi vurulub və bu çirkin əməl nəticəsində hərbçilərimiz həlak olub və yaralanıb. Allah şəhidlərimizə rəhmət eləsin. Yaralı hərbçilərimə Allahdan şəfa diləyirəm. Deyə bilərəm ki, Ermənistanın növbəti təhribatının qarşısı qətiyyətlə alınmışdır. Adekvat cavab verilmişdir. Hərbçilərimizin qisası alınmışdır. Ermənistan tərəfinin bütün cəhdləri iflasa uğradı. Azərbaycan öz dövlət sərhədini qorudu və bir santimetr belə Ermənistan əskərləri Azərbaycan torpağına keçə bilməmişdir. Bugün sərhəddə gərgin vəziyyət davam edir. Dünən gecə bütün adiyyəti qurumlarla, komandanlarla əlaqədə idim. Bugün səhər tezdən də mənə operativ məlumat verilib və sərhəddə vəziyyət sabitləşmir. Bütün məsuliyyəti Ermənistanın hərbi siyasi rəhbərliyi daşıyır. Çünki bəs Ermənistan rəhbərliyinin ikiyüzlü və riyakar fəaliyyətinə görə belə hadisələr başlayır. Bir tərəfdən beynəlxalq ictimaiyyətə müraciət edir və Ermənistan-Azərbaycan qoşunlarının təmas xəttində atəşkəs rejiminin möhkəmləndirilməsi üçün köməklik xahiş edir. Digər tərəfdən hərbi təhribatlar törədərək Azərbaycan ərazisinə basqın etmək istəyir, mövqələrimizi zəbt etmək istəyir, mülki əhalini, kəndlərimizi atəşə tutur. Bu çirkin və məkirli siyasət Ermənistanı uçuruma aparacaq və bütün məsuliyyət Ermənistanın rəhbərliyi üzərinə düşür və Azərbaycan öz ərazi bütövlüyünü bundan sonra da qoruyacaq, öz sərhədlərimizi qoruyacaq və dünən günorta saatlarında və bugün gecə düşmənə vurulmuş sarsıdıcı zərbələr bir daha onu göstərdi. Həlak olan hərbçilərimizin qisası alındı və onların qanı yerdə qalmayıb və qalmayacaq. Bu çirkin əməllərə əl atmaq onların təcavüzkar siyasətinin təcəhürüdür. Bu siyasəti məntiqlə izah etmək mümkün deyil. Çünki bu siyasət olduqca ziddiyyətlidir və bu siyasət Ermənistan üçün böyük təhlükə mənbəyidir. Çünki mən dəfələrlə demişəm, bir də demək istəyirəm ki, Azərbaycan heç vaxt işğal edilmiş torpaqlarının bu vəziyyətdə qalması ilə barışmayacaq, işğalla barışmayacaq və əlindən gələni edəcək ki, öz ərazi bütövlüyünü bərpa etsin. Beynəlxalq təşkilatlara müvafiq müraciətlər edilib və operativ vəziyyət imkan verən kimi biz Azərbaycanda fəaliyyət göstərən xarici ölkələrin hərbi nümayəndələrini həmən əraziyə dəvət edəcəyik. Onlar öz gözləri ilə vəziyyəti görsünlər. Görsünlər ki, kim bu hərbi təhribatı törədib, bu hərbi təhribat nəticəsində nələr baş verir və kim vəziyyətin gərginləşməsinə cavabdehlik daşıyır. Bizim işimiz haqq işidir.
ve Azerbaycan öz prinsipial mövqeyindən bir adım geri atmayacak. Biliriz ki, Ermənistanda daxili vəziyyət artık böhranlı həddə çatıb. Daxili çatışmalar geniş vüsət alır. Eyni zamanda ölkəmizin son vaxtlar əldə etdiyi beynəlxalq uğurlar onları çox narahat edir və onlarda paxıllıq hissini daha da gücləndirir. Xüsusilə beynəlxalq təşkilatlar çərçivəsində uğurlu fəaliyyətimiz son müddət ərzində bütün aparıcı beynəlxalq təşkilatlar tərəfindən Ermənistan-Azərbaycan Dağlıq-Qarabağ münaqişəsi ilə bağlı verilmiş açıqlamalar, qəbul edilmiş qərarlar, ölkəmizin ərazi bütövlüyünün dəstəklənməsi, əlbəttə ki, Ermənistanın münaqişə ilə bağlı mövqelərinə çox ciddi zərbə vurub. Eyni zamanda mötəbər kürsülərdən müntəzəm olaraq həm münaqişənin tarixi ilə, həm bölgənin tarixi ilə bağlı gətirdiyimiz konkret faktlar, inandırıcı əsaslandırmalar əlbəttə ki, onların təbliğatını alt-üst edir. Artıq bütün dünya bilir ki, Dağlıq Qarabağ əzəli, tarixi Azərbaycan torpağıdır. Və bunu təsdiqləyən kifayət qədər sənədlər var və bu sənədləri biz indi geniş beynəlxalq ictimaiyyətə təqdim edirik. Eyni zamanda bütün dünya Dağlıq Qarabağı Azərbaycanın ayrılmaz hissəsi kimi tanıyır. Bunu da təsdiqləyən kifayət qədər çox beynəlxalq sənədlər və açıqlamalar var. O cümlədən bu yaxınlarda Qondarma Dağlıq Qarabağ Respublikasında keçirilmiş qondarma seçkilər nəinki heç bir ölkə tərəfindən tanınmadı, hətta bütün aparıcı beynəlxalq təşkilatlar və qonşu ölkələr və bu məsələlə məşğul olan ölkələr bu seçkiləri pislədilər. Beləliklə, bir daha ölkəmizin ərazi bütövlüyünə dəstək ifadə olundu. Bir daha açıq göstərildi ki, Dağlıq Qarabağ Azərbaycanın ayrılmaz hissəsidir. Ona görə Ermənistanda hökm sürən hal-hazırda hərc-mərclik və vəziyyətin böhran həddinə yaxınlaşması onları bax bu çirkin əməllərə sövdü. Digər tərəfdən o da sirr deyil ki, artıq uzun müddətdir ki, Ermənistan münaqişə ilə bağlı öz addımlarında xüsusilə Ermənistan-Azərbaycan dövlət sərhədini misal gətirərək belə bir rəy formalaşdırmaq istəyir ki, güya Azərbaycan Ermənistan ərazisinə hücumlar edir. Halbuki bu yalandır. Bütün hücumlar Ermənistan tərəfindən törədilir və bunun kifayət qədər sənədləri var, video, foto sənədləri var. Azərbaycan isə sadəcə olaraq bütün təhribatlara adekvat cavab verir. Əgər Ermənistan ərazisindən Azərbaycan mövqelərinə, Azərbaycan kəndlərinə atəş açılırsa, təbii ki, biz adekvat cavab verəcəyik, veririk. Ona görə Ermənistan bütün imkanlardan istifadə edib, eyni zamanda saxta məlumatlar uydurub, dövlət sərhədinə xüsusi diqqətin cəlb edilməsi üçün əlindən gələni edir. Və dünənki hərbi təhribat bu çirkin siyasətin növbəti təzahürüdür. Hesab edirəm ki, bu təhribatın digər səbəbi odur ki, son vaxtlar Azərbaycan beynəlxalq arenada çox böyük uğurlara imza atıb. Bizim təşəbbüsümüzlə beynəlxalq təşkilatların zirvə görüşləri keçirilib. Bizim təşəbbüsümüzlə BMT Baş Assambleyasının xüsusi sessiyası baş tutub və bu təklifi, bu təşəbbüsü 130-dan çox ölkə dəstəkləyib və Ermənistan bu təşəbbüsün əleyhinə çıxıb və bir daha özünü rüsva edib, bir daha özünü dünyadan təcrid edib və bugün dünya gündəliyində birinci yerdə duran COVID ilə bağlı mübarizə məsələsində öz anlaşılmaz mövqeyi ilə
bir daha bütün dünyanın diqqətini öz çirkin siyasətinə cəlb edir. Necə ola bilər ki, Azərbaycan bütün dünyanın bu mübarizədə birləşməsini tələb etdiyi bir vaxtda Ermənistan bunun əleyhinə çıxır. Ona görə beynəlxalq arenada Ermənistan demək olar ki, bütün dayalarını itirməkdədir. Daxili vəziyyət kifayət qədər gərgindir. Vəd olunan çiçəklənmə, dırnaq arası çiçəklənmə artıq hər kəs tərəfindən başa düşülür ki, bu hülyadır, bu yalandır. Və əlbəttə ki, dünənki hadisə ilə bağlı Ermənistan rəsmi orqanlarının açıqladığı məlumat yalanın növbəti əlamətidir. Bu məlumatda onlar məsuliyyəti Azərbaycan üzərinə yıxmaq istəyirlər. Halbuki buna heç bir əsas yoxdur. Və bir də demək istəyirəm ki, bütün müstəqil ekspertlər bunu təsdiq eləyə bilər. Heç bir əsas olmadan bizim hərbi postumuza artilleriya zərbəsi indirilir. Və məhz bunun nəticəsində bizim hərbçilərimiz həlak olur. Onların gücü ona çatır ki, ya mülki əhalini atəşə tutsun, ya da ki, qəflətən bizim hərbi postumuza atəş açsın. Bunu da onlar elədilər və bir daha öz çirkin və məkirli mahiyyətini ortaya qoydular. Mən bir daha demək istəyirəm ki, dünən və bu gecə düşmənə adekvat cavab verilib, hərbçilərimizin qisası alınıb, bundan sonra da alınacaqdır. Hərbçilərimizin, şəhidlərimizin qanı yerdə qalmayıb və qalmayıb. Biz bütün imkanlardan istifadə edib özümüzü qoruyacağıq və düşmənə yenidən onun öz yerini göstərəcəyik. Sonra Təhlükəsizlik Şurasının iclası qapalı rejimdə davam etdi.